Daray ray ray. Uşaqlar mənə takip at. Baxım nə qədər olur takip. Hı. 25, 26K ola bilərik. Salam, salam, xoş gördük. Salamın cavabı yoxdur. Salam, TT 043. Xoş gördük. Necəsiz? Hı. Yaxşısınızmı? Nə var, nə yox, işlər, güclər. Pomada rəngi qəşəngdir. Pomada var, ay Rəsul. Səhər yeməyi 2 nəfərlik 26 azin. Ay başa dönüm. Səhər deyil, axşamdır. Camaat uje yatır. Ay, ay TT, bu necə sizin cavabı yoxdur? Orxan çox sağ ol. Yoxdur. Kebab seti 2 nəfərlik 25 azin. 25 azin. Endirimdən 20-yə olar. Mesajıma bax, 20 manat olar. Mən pisəm, nəşin? Niyə? Nə olub? Sənə olar. Çox sağ olun, təşəkkür edirəm. Mesaja baxırsınız, bayaqdan baxıram da Əlif, görmürsünüz. 3 saatdır burada oturub oxuyuram. Siz yazırsınız, mən də oxuyuram. Gecəsi neçəyədir bilmirəm. Çay Mod Neapol restorandan soruşun. Görün onlarda gecələməyə yer varsa, onlar yazıbdır. Haralısınız Füzulidən? Məni tanıdın? Yox. Mən sən hardan tanıyım? Kasıbçılıqdır, pul yoxdur. Ayda yoxdur, yoxdur da canlı sağ olsun, boş ver. Məni oxumursunuz, çünki görmürəm. Salam. Direktə baxırsan. Direkt haradır ki? Mən bilmirəm, burada ilk dəfədir uşaqlar. Ona görə bilmirəm, başım çıxmır. Direkt haradır? Telefonun harasında olur? Gəlsən sənə hədiyyədir. Thank you, thank you, thank you. Çox sağ ol. Təşəkkür edirəm. Salam. Mən belə bilmirəm də, yəni başım çıxmır o qədər TikTokdan falan. Canlı yayımda ilk dəfədir açmışam. Direkt harda olur? 44 gün olmuşam Füzulidə. Allah canınızı sağ eləsin. Füzuliyə qonaq gəlmisən? Yox hələ. Gələcəyəm. Niyə gülürsən? Bilmirəm də, yəni bilməmək eyibdir bəyə. Soruşuram da, yəni. Salam. Sən var ya, sən var ya sən. Şahin çox sağ. Uşaqlar mənə şapka bıyıq atın da. Dilim yara oldu şapka bıyıq deməklə. Necə görüşək? Məmmədov. Nə deyir bu? Deyən görüm. Biri yoxdur kasıba desin gedək qonaqlıq verim. Mənə bax, get Neapol restorana, mənə deyib gəl pulsuz xahiş eləyərəm. Deyərəm elə bil mən yedim, bu kasıbdır, yazıq bu yedi. Heç nə olmaz, ged ora. Ged ora. Okey mi? Səhər yeməyinə də get, axşam yeməyinə də get. Heç nə deməzlər. Siz harda görə bilərəm? Görmürsüz məni burada. Gedə bilərəm mən pul. Hə, gedin Emil bəy. Hamıya da deyirəm, hamı getsin ora, axırda da qalsınlar orada. Ac-susuz. Gələndə qonaq olarsan. İnşallah, sağ olun. Qonaqlı qaralı olun. Yox da canlı. İndi bəyəm ölmüşəm, Yuser. İndi də canlıdır da. Canlı yayımdır bu. Elə bir ölmüşəm. Ölü kimi görünürəm oradan. Əmim oxşuyur. Nə gözəl əminiz olub. Ona əmi demə köftəçi.